uzun bir aradan sonra tələbələr artıq imtahanlarını onlayn şəkildə yox, bildiyimiz ənənəvi qaydada verirlər. Qeyd edeyim ki, biz hazırda Azərbaycan Texnik Universitetindəyik və burada da hazırda Nəqliyyat və Logistika Fakültəsinin ikinci kurs tələbələri şifahi şəkildə imtahan verirlər. Qeyd edeyim ki, burada imtahanlar həm test, həm də şifahi şəkildə verilir. Yanvar ayının 3-dən etibarən ali təhsil müəssisələrində imtahan sessiyası başlayıb. Onlayn təhsildən sonra ənənəvi imtahan prosesinə adaptasiya olmaq tələbələrə, xüsusilə ikinci kurslara heç də asan deyil. Səbəb isə onların universitetə qəbul olduqdan sonra ilk dəfə bu formada imtahan vermələridir. Onlayna nisbətən daha çətin oldu, amma zamanla öyrəşəcək. Sual əsasən 5 dənə sual idi, ixtisasım logistika nəqliyyatdır. O qədər çətin deyildi, öyrəndikdən sonra danışmaq. Biraz həyəcanlı olur, ilk dəfə də imtihan verir, amma qalan normaldır. İlk anda həyəcan gəlir, ondan sonrası yəni yaxşı olur. Onlayn imtihan vermişdi, onlayn çətindir, yoxsa bax belə bu formada, ənənəvi formada? Əslində, ənənəvi formada daha çətindir, onlayna baxanda. Amma yəni danışandan sonra rahat olur. Neçə aldın? 91 aldım. Nisbətən çətindir, yəni ev şəraitində hazırlaşmaq daha asandırdı. Sadəcə belə hazırlaşmaqda da çox bir problem yoxdur. Yəni, nəticədə sualları bildikdən sonra cavab vermək daha asandır. Ona görə də hazırlaşmaq lazımdır və qabağımızda hələ 4 dənə imtihan daha var. Onlardan da uğurlu nəticə göstərir inşallah. Neçə almışsan bəs imtihanı? Hal-hazır ki, bu imtihandan 92 bal almışam. Sessiya müddətində sağlamlığında problem yaranan tələbələr də universitet rəhbərliyi tərəfindən nəzərə alınacaqlar. Sözü gedən tələbələr üçün əlavə imtahanların təşkili planlaşdırılır. Həmin tələbələrin əgər öz qızdırmaları olarsa və yaxud da ki, koronavirus testi pozitiv çıxarsa, onlar üçün imtahan sessiyası bitəndən sonra xüsusi imtahan günləri təyin olunacaq. Bizim şifahi üsulla keçirilən imtahanlar üçün 75 xüsusi otaqlarımız ayrılıb ki, hansı ki həmin otaqlar xüsusi kameralarla təchiz olunub, eyni zamanda səs yazma cihazları da quraşdırılıb ki, yəni tələbələr ola bilər ki, tələbələrin imtahandan sonra şikayətləri ola bilər, apellyasiyaya şikayət edə bilərlər. Həmin vaxtı video görüntü yəni izləniləcək və müvafiq qərarlar qəbul olunacaq. Bugünə qədər Azərbaycan Texnik Universitetinin imtihan verən tələbələri arasında koronavirusa yoluxma faktı qeydə alınmayıb. Qış imtihan sessiyası isə fevral ayının 2-sinə kimi davam edəcək. Bilurə Mikayəllı, Sədrəddin Mirzəyev, Tele Səhər.